Zəhmət olmasa özünü təqdim elə. Mən Süleymanlı Kərim Etibarovu, Süleymanlı Elvinin qardaşım. 8-ci günü səhər-səhər mənə apardılar bölməyə, 29-cu bölməyə. 30 nəfər 5 saat mənə döydülər. Özüm də deyə-deyə, ağciyərim yoxdur. Cərrahiyyə olmuşam. Özüm 2009-2011 Mübariz İbrahimlə bir yerdə xidmət eləmişəm. İştiraklarım orada olub döyüşdə. Bunları deyə-deyə onlar mənə 5 saat döyüblər. Özünüz də görürsünüz ki, gözüm nə günündədir. Yəni, insanı belə döyməzdir. Və nə layiq olan sözlər deyiblər. Elvin, bu Kərim. Üzdə, Kərim, üzdə olan xəsarətlərdir səndə. Yəni, başqa xəsarətlər də vardır, hansılar ki, görünmür. Başım, bütün bədənim illə ekspertə gedəcəyi onlardan cavab göstərəcəm. Mən xahiş edirəm cənab nazirdən, cənab prezidentdən, birinci xanımdan ki, bu işə baxılsın. Yəni, bu belə olmaz. İnsanı belə deyil, mən xəstə bir insanam. Sağ olsun, cənab prezident 190 manat ayda mənə pul verir. Mən Azərbaycanda yaşıram, mən müstəqil olmaq istəyirəm. Sizlə bir yerdə tutulan 11 nəfər olub, 11 də döyülüb. Yəni sizin siz onun şahididiniz döyülmə. Şahidiyəm. Bu günlərim səhər-səhər, bu günün 9-udur. Dünənlərim gecə Binəqədiyə məhkəmə 15 sutkə verildi. Binəqədi məni qəbul eləmədi ki, qızdırma 37-7 idi. Qaytardılar döyməyə. Bu günlərdə məni döymədən buraxdılar. Özüm də dəfələrlə təkrar edirdim ki, mənim ağciyərimə vurmayın oradan, partlayar ölərəm. Mənim qardaşım da orada, bilmirəm necə olacaq. Yəni hansı işgəncələr verilib? Hər şey, dırnaqdan tümüş başa kimi, təpi, yumruq, hər şey. Nə olubsa vurulur, yəni heyvan kimi döyülür. Döyənlərin heç olmasa bəzilərin tanıyırsınız adlarını. 29-cu bölmədə çox adam deyir, üzdən tanıyıram hamısı. Üzdən tanıyırsınız. Xahiş edirəm cənab prezidentdən, birinci xanımdan bu işə baxılsın. Mən Azərbaycanda qalmaq istəyirəm, mən Azərbaycanlıyam. Mənə başqa ölkə lazım deyil. Mən fəxr edirəm ki, Azərbaycanlıyam və qeyrətli polislərimlə mən fəxr edirəm. Onlardan kimsə sizdən üzr istəyibdi? Məndən heç kim. Və yaxud da sizi buraxanda kimsə üzr istədi sizdən? Rəis sağ olsun, 29-cu bölümün rəisi üzr istədi məndən. Qəbul elədiniz mi, yoxsa yox? Anam qəbul eləmir. Anam deyir, mən səni qəbul eləmirəm. Mən belə oğul verməmişdim. Güçsüz, zəifsiz, silahsız bir insanı bu belə salmaq vəhşilikdir. Ay analar, ay bacılar, baxın, görün, güçsüz bir insanı kim bu vəziyyətə qoya bilər, hə? Əcəb, bunun əlində heç bir şey yoxdur, silahı yox, bir şey, heç sizə də eləməyib, günahı olmayan bir insanı bu vəziyyətə qoymaq olar. Harada yazılır, harada görsəm ki, mən uşaq oğlu böyütmüşəm, əskər yola salmışam, vətən oğlumda ki, mənim oğlum orkuna qoysunlar, mən neyiniyim, bax, mən neyiniyim, siz hamı mənə desin, mən neyiniyim, kimi bağışdın, kimə deyim, mən hansı ana bunu götürər, heç bir ana bu şey götürmür. Gən gözüstü qabanı, mən belə oğul vermişim, axı o sizə neynəmişdi, heç bir şey eləməyib. Günaha var idi, verildiniz nə lazımdır, axı onu bu günə qoymaq düzgündür. Bu heç video müraciəti Baş Prokuror, Daxili İşlər Nazirindən xahiş eləyirəm. Törədilən cinayət haqqında məlumat kimi qəbul eləsin və tədbir görsün.